O işə getmirsə, oradan heç nə almırsa, ummursa, gözü kör gəldirirsə, təbii ki, parlamentdə məsələni qaldıracaq, lazım olan instansiyaları da qaldıracaq ki, bu rayon üçün ayrılan pul və s. insanlar üçün xərclənməlidir. Və yaxud da insanların, əhalinin narahat edən bu kimi problemləri var. Hökumətin hesabatları olur parlamentdə, orada müxtəlif suallar ünvanlana bilər və yaxud parlamentdə təmsil etdiyi rayonun problemləri ilə bağlı bu deməli, məsələ qaldıra bilər. Yəni, deputatın fəaliyyəti bundan ibarətdir və ən əsas fəaliyyəti isə qanunverici fəaliyyətdir. Yəni, ölkədə vətəndaşların həyatını tənzimləyən qanunların qəbulu. Deputat bununla məşğul olmalıdır. Dünya praktikasında həmin qanunları öyrənməlidir. Dünya başqa ölkələrdə bu qanunlar necə işləyir, necə qəbul olur. Məsələn, deyirəm, uşaq pulu verilir. Bunu öyrənməlidir görək, hansı ölkələrdə bunu hansı yaşa qədər verirlər və yaxud da hansı yaş qrupunda nə qədər, məsələn, 1 yaşdan 5 yaşa qədər, məsələn, deyirəm, 200 manat, 5 yaşdan 10 yaşa qədər, məsələn, 150 manat və yaxud da belə bu cür, nə cür olur, bunu təcrübədən deputat bunları qanunvericiliyi dünyada gedən bu belə təcrübələri, dünya təcrübəsini öyrənib, ölkəmizə uyğun bir modeli tapıb, yəni o qanunları qəbul edən şəxsdir. Qanunverici orqanda çalışan şəxsdir. Deputatın yoxsa işi gücü gəlib, nə artsan vurmaq deyil, nə məclis təmirləmək deyil. Amma deputat deputat olsa, deputat səlahiyyətini düz icra edəsə, deputat gözü kölgəli olmasa icra hakiminin yanında, o icra partisi məcbur olur bu puldan o cəmaat üçün xərclənər. Amma indi bu qutudan çıxma məsələsi deyirsiniz, qardaş, mən sizə bir şey deyim. Mən sizlə razıyam. Həqiqətən də böyük problemdir. Hər dəfə gedib səs verirsiniz, amma qutudan başqa qalmışsınız. Bəli. Amma indi başqa yol nədir? Var mı yol? Səs verməyə getməyək mi? Seçkiyə getməyək mi? Neyniyək? Başqa yol da yoxdur məsələ başında. Yol odur ki, həm hamılıqla, ailəlikcə, hər bir kəs bir nəfər kimi getməlidir seçkiyə, səsini verməlidir ki, onun səsini saxtalaşdırmasınlar. Çünki seçki necə saxtalaşdırılır, bilirsiniz? Bülüten, bülütenlər deməli, ancaq seçici sayına uyğun çap olunur. Təbii ki, siz gedib səs verməyəndə, məsələn, bu kənddə belə deyək, 700 seçici var. Bunun 100-ü gedib, 600-ü getməyəndə, 600 bülüteyni istədikləri adamlarına yazıb tunduyurlar qutuya. Və siz də görürsünüz ki, siz səs verməliyiniz adam qutudan çıxdı. Amma bunun hamısı getsə seçkiyə və yaxud heç olmasa bir 80%, 70% getsə, saxtalaşdırma çox çətinləşər. Orada o da bir ayrı problemdir. Bax, nəzarətçi birisiniz. Məsələn, siz istəyirsiniz, mən sizə rəsmi sənət verim, gedin mənim burada nəzarətçim olur. Hamı boynunu çəkir, qırar kim bir başqası olsun. Bax, nəzarətçini qoymaq nədir ki? 2 dənə foto şəkildir çündürdə. Şəxsiyyət vəsiqəsində sürətidir. Verirsən mənə, yazıram dairə seçki komissiyasına, sənə vəsiqə verirlər, olursan mənim nəzarətçim. Həmən günü burada olursan nəzarətçi. Sən orada artıq deyirsən ki, ya sən ya bir başqası, məsəl üçün sən deyirəm. Deyirsən, əşi, mənim nə işimə qalıb və yaxud bir kənd sovet sədri gəlb deyəcək, cürən nümayəndəsi ki, gəb elə, filan şey eləmə, sən dəsən, əşi, sabah o cüzə gələcək, seçki qutaracaq. Bax, problem budur. Heç kim, hamı gözləyir ki, kim sənə siləsin. Heç kim özü girmir, o problemin qabağına sinəsini özü vermir. Hamı deyir ki, qoy, mən olmuyum, kimsə döyüşsün orada. Kimsə o səsi qorusun, amma mən olmayıb o. Zərbə mənə dəyməsin. Bax, dərd budur, qardaş. İndi demirəm, belə deyək də, da bunlar nə cür saxtakarlıq eləyərlər, o mənim düzüm çatmaz, o başqa. Amma mən seçiləm, dediyimi eləməyəm, seçiləm, sizi unudam, gəlməyəm bura, o mümkündür. O məndən asıl da, onun 100% sözlərə mümkündür. Verəcəm 2 dənə səs verəcəm. O yolu həmən bu icra partisi paşa-paşa çəkəcəm mən deputat olsam. Bilirsən niyə? Çünki onun üçün dövlət pulu ayırır. Azərbaycan büdcəsindən rayonda yolların çəkilməsi üçün. Səlavada başlayır. Bu üçün pul ayrılır. O yolu kimsə cibindən çəkmir. Dövlətin puludur. Dövlət pul ayırır. Deputat özü gəlib yol çəkmir. Amma deputat nəzarət edir ki, o pul getsin, o yola çıxsın. Görürüm, çəkir. Deputat yəni gedib artizan vurmur. Amma deputat nəzarət edir ki, artizan üçün ayrılan pul artizana xərclənsin, yol üçün ayrılan pul yola xərclənsin. Deputat əgər yerli icra hakimi ilə əlbir deyilsə, vicdanı varsa, orada onu ancaq o əlbir eləmirsə, o deputat onu səsləndirir, o da məcbur olub, qorxusundan onu edir. Yox, deputat gedib ondan pul alırsa, əlbirdirsə, şəriksə, onda o deputatdan əlbirdir. Bununla diyorum. Məndən 100 dəvə varlılar var bu yerli namizətlərdə. Çoxlardan cürəkmət çəkilir, amma məndən çəkilir.
Çünki bilir ki, cəmadı oyana bilərəm, danışırım onlar, nəsi inandıra bilərəm. O qabiliyyəti bilirlər. Nurcan sağ ol. Mən bunu deyə bilərəm. Sağ ol, Allah köməkiniz olsun. Yəni, bizdə bir nəfər ya, 14 nəfər. Siz bir nəfər deməyin, elə deməyin. Siz bir nəfər deyilsiniz. Siz hamı bir nəfərsiniz. Amma bir nəfər milyonlar yığılanda milyon olur. Gəlin üçüncü dəfə, mən də oturum evdə. Mən bu bacarım var, savadım var, qabiliyyətim var, mən çıxmıyım bundan bana. Ən azından mən haqqlardan bir hesabat verirəm ki, mən çıxdım, əlimdən gələn etdi. Artıq yersiz sizə qalmışdı. Yəni, mən deyirəm, gəlin, səfərbər olaq bir yerdə. Səfərbər olun, gəlin seçkiyə, dəstəyinizi verin, ondan sonra tələb edin məndən. Amma siz gəlmədən, getmədən heç inəmək olmaz. Bizim konstitusiyon haqqımızdır. Siz evinizdə otursa, seçkiyə gəlməsəz, heç nə dəyişəsi deyil. Yenə də istədilər adamı deputatsız. Amma mən özümdə o cəsarəti, özümdə o gücü hiss edirəm. Mən özümdə o cəsarəti hiss edirəm ki, bu hökumətin buradakı planını qoza bilərik. Əhali səfərbər ola bilər, seçki məntəqələrinə gələr, öz namizədinə, məsələn, konkret mənə səs ilə, mən də öz müşahidəçilərimdən, məsələçilərimdən o səsin qorunmasına çalışaram. Mətbuatın gücü ilə, beynəlxalq təşkilatların gücü ilə buradakı ciddi dirəniş təşkil edərik və bunun səsi küyü artıq ölkə rəhbərinə də çatar. Artıq onlar da anlayar ki, da burada dirəşməyin adı yoxdur. Bu cəmaat özünün deputatını görmək istəyir. Burada alnı açıq, rahat şəkildə gəlib, gəldim, görüşdüm, oturdum, dedim, mən filan kəsəm. Vaxtınız var, sizlə bir onu dəyəcək edirik. Onlar onu deyə bilmək, çünki dil görək. Evet. O ancaq o niyə ona sığınır? Çünki onun deputat seçəni olur. O elə bilir ki, onu siz seçmişsiniz axı. O elə bilir ki, siz seçmişsiniz o seçim. Mən sizdən umuram, ona görə sizin həyatınıza gəlmişəm.